227 və 228. Əuzu billah mineşşeytanirracim. Pənah aparıq Allaha dərgahdan qovulan şeytanın şərrlərindən. Və in və əgər əzmu təsmim tutasız təlaqə, ət-təlaqə təlaq üçün fə innəllahə pəs bedrüstü ki, Allah səmiun əlim, eşidən və alimdir. Vəl mütəlliqatu və o xanımlar ki, təlaq alıblar, yətərəbbəsnə dözələ bi ənfüsünnə öz nəfslərinə səlasətə quruin 3 ay ya 3 paylıq və la yəhillu və la yəhillu və həlal deyil ləhünnə o xanımlar üçün ən o ki yəkdümnə gizlədələ ma xələqəllah o zadı ki xəlq eyib Allah fi ərhamihinnə onların rəhmlərində mənzur hamilə olsalar. İn kun əgər onlara yu'minnə billah iman gətirən Allaha ya mömin Allah üçün və yevmil axirə və qiyamət üçün və bu ulətühünnə və o xanımların ağaları əhəqqu həqqlər var birəddihinnə təlaqı rədd eləməkliyə mənzur o əyyam o 3 ay iddəm zamanında fizalikə bu dediyimiz in əgər əradu iradə eləyələ islahən islah eləməkliyə mənzur zindəcanlığa qeytməkliqla və ləhünnə və onlar üçün mislullazi bu dediyimizin tayı ki əleyhinnə o xanımlar üçün bil məruf yaxşılığı ilə və lirricali və kişilər üçün əleyhinnə onlar üçün xanımlara dərəcətun bir dərəcələr var. Vəllahu və Allah əzizun qalib və həkim, hikmətlər sahibidir. Sədəqəllahul əliyyul əzim.